Bir grup həvəskar üzərinə parlaq projektor quraşdırılmış dronla gecə görüntüləri qeydə alıb. Video çarxın çəkilişi üçün FreeFly şirkəti tərəfindən hazırlanan Alta 8 oktakopterindən istifadə olunub. Ona 1000 wattlıq LED lampaları olan projektor bərkidilib. Görüntülərdən aydın olur ki, pilotsuz aparata tüstü generatoru da yerləşdirilib. Kadrlarda bir neçə dəfə fantastik filmlərdə rast gəldiyimiz uçan naməlum obyekti xatırladan epizodlar da gözə dəyir. Hibridli sportkar BMW i8 hələ 2013-cü ildə işi vuzu görmüşdü. Həmin vaxtdan bəri i-Sub brendinin genişlənməsi üçün planlar qurulur. Söhbət həmçinin sportkarın yeni modifikasiyasından gedir. Xoşbəxtlikdən almanlar analoji vəziyyətə dəqiqlik gətirə biliblər. BMW rəhbəri Harald Krüger nəinki i8 Roadsterinin tezliklə peyda olacağını, hətta onun konkret tarixini açıqlayıb. Üstü açıq BMW i8 2018-ci ildə hazır olacaq. Düzdür, texniki detalları ancaq təxmin etmək olar. Deyilənə görə i8 Roadsterin qatlanan sərt damı olacaq. Belə olan halda mühəndislər arxa oturacaqları aradan qaldırmalıdırlar. Xarici görünüşündən başqa BMW i8 daha həcmli bateriya da qazanacaq ki, bu da gediş ehtiyatını və gücü artıracaq. Əgər hibridli i8 362 at gücündədirsə, restylingdən sonra benzin turbomotor və elektromühərrik bu gücü 450-yə çatdıracaq. Sloveniyanın Maglev audio startupı magnit levitasiyalı gramofon istehsalı üçün maddi vəsait yığmağa başlayıb. Maglev audionun xarici görünüşü vinili plastinka oxudan aparata bənziyir. Amma valın quraşdırıldığı platforma magnit yastıq sayəsində fırlanır. Maglev audionun tələb etdiyi sürət dəqiqədə 33,3 və ya 45 dəfə fırlanmaya bərabərdir. Aparat söndürülərkən val üçün platforma avtomatik şəkildə qurğunun korpusunun aşağısına yığılır. Aparat daxili qidalandırıcı maddə ilə enerji yığır. Bu da elektrik kəsilən zaman cihazın təhlükəsiz sönməsini təmin edir. Maglev audio layihəsinin reallaşdırılması üçün indiyə kimi 125 min dollar vəsaiti toplanıb. Minimum tələb olunan məbləğ isə 300 mindir. Yığım noyabrın sonunda bitəcək. Maglev audionun ilk satırılmaları isə gələn ilin avqustunda həyata keçiriləcək. Qara rəngli aparat 880, ağac materialından olan versiyası isə 940 dollara başa gələcək.